Salam əziz tamaşaçılar. Bərnaməyə həmbəsin insanı tamaş edirsiniz. Günləri tirin 21-i 1398-dir. Qəbul edəcək bərnaməni başlayam. Şumara telefonu eləm eləyəcəyəm bərnamədə və bu şumara telefonla eləyə bilərsiniz bizlə dərəs irtibatda olasınız. Bu şumara telefonu bərnamənin axırında təzdən təkrar deyəcəyəm mən. 00 44 78 28 0 25 638. Bu şumara telefonla bizlə təmasda ola bilərsiniz və sizdən istəyirəm ki, bizlə irtibat tutasınız əziz tamaşaçılar və nəzərinizi, intiqadlarınızı, söhbətlərinizi bizlə arada qoyasınız və bizlə söhbət eləyəsiniz. Bir növ bərnaməmizə ixtisas vermişik, müəllimin idealı xah bir dənə Fərahxan veribdir və mərdumdan istəyib ki, şəhriyə və mədrəsənin şəhriyələrini verməsinlər və deyib ki, üçün şəhriyənin vaxtı, mədrəsənin açılmağın vaxtı yoxunlaşır. Mərdumdan istəyibdir ki, dədənələrdən istəyib ki, mədrəsələrə heç pul pərdaxt eləməsinlər, hətta bir qranda pərdaxt eləməsinlər və deyiblər ki, gərək təhsil və dərs oxumaq gərək rayqan olsun və mərdum uşaqların eləyə bilsinlər mədrəsəyə qoysunlar, bedunin ki, pul versinlər. İzafə eləyib ki, pul eləmək təhsili bir dənə iştibahdır və dövlətin vəzifəsidir ki, bu pulu dərəz aradan götürsün və mədrəsələr müftə olsun hamı danışamızlar üçün. Məxsusən bu zamanda ki, əlan bu şərait iqtisadidə ki, bahalıq və dərəz əcnasın yuxarı getmək, qiyməti, kirayxana, bekarlıq, fişar zindanı və iqtisadi vardı məmləkətdə. Deyiblər ki, bizlərə qoşulun, dərəz müəlliman idealı xah, deyiblər bizlərə qoşulun, bizdən himayət edin ki, dövlətə fişar gətirək və təhsil rayqan olsun. Tamam fərhənglərdən, arvatlardan, təbəqə karicərdən istəyiblər ki, heç pul dövlətə verilməsin mədrəsə mordində. Bu moriddə Cəlil Cəlili üzvü Komiteyə Azərbaycan Hizb Komisi Karicəri İranı dəvət eləmişik ki, bu məsələni dərəz söhbət edək. Cəlil Cəlili, bərnaməyə həmbəsi insaniyəyə xoş gəlibsən. Təşəkkür edirəm. Salam arz edirəm xidmətinizə və həmkarınızın xidmətinə və bərnaməni görənlərə. Xoş gəlir, bu moriddə bu rabitədə nəzər özü nəminədir Fərahxanın moridində və müəllimin idealı xahın moridində nəminədir nəzər özü? Əvvəl bu ki, bu müəllimin idealı xahın moridində və Fərahxan ki, vəriblər başlayın. Əllərin sıxırım o müəllimlərin və afərin deyirəm olaraq, vaqan göz iqdamda eliblər və düz nəzərdə veriblər ki, amuzuş gərək məccanı olar. Uşaqlardan şəhriyə gərək alınmıyor, amuzuş gərək pulu olunmuyor və bu ki, Fərahxan veriblər valideynindən, dədənələrdən ki, uşaqları mədrəsəyə yazıramda pul verməsinlər və etiraz arasında puluya bu bir düz Fərahxandır və bu kamuna Fərahxanla mən himayət edirəm və tamamı xalqdan istəyirəm ki, Fərahxanla himayət edirlər və ayrı müəllimlərdən də istəyirəm ki, bu Fərahxana qoşulsunlar, müəllimin ədalət xaha qoşulsunlar və təlaş arasında ki, və köməklik arasında ki, amuzuş məccanı olsun uşaqlara, ta tamam uşaqlar elə bilsinlər, mədrəsə gəlsinlər və amuzuşdan bərxudur olsunlar. Odur ki, mən bu Fərahxanın kamilən himayət edirəm və düz bir Fərahxan görürüm onu. Cəl-cəl, valideyn dədənələr əyən bu pulu şəhriyəni variz eləməsələr amuzuş pərvərişinin hesabına, Xoq, mümkün uşaqların mədrəsəyə yol verməyələr, nə cür, nə iqdamla, nə hərəkətlə eləyə bilərlər, dədənələr şəhriyəni verməsinlər və mütməyən olsunlar ki, uşaqlar da eləyə bilər, mədrəsəyə geçsin. Nə yol var? Bu, həssas bir məsələdir. Vaqan, dədənələr tamamı səyləri budur ki, uşaqları təhsildən məhrum qalmasınlar. Dədənələr həmişə... Özləri ac qalsalar da, özləri libassız qalsalar da səy edirlər ki, öz qarınlarından kəsələr uşaqlarının xərcini təmin edirlər. Bu bir həqiqətdir ki, görülür. Dədənlə görsələr ki, uşağın pul verməsi mədrəsədə yazılmayacaqlar, mədrəsədən məhrum qalacaqdır. Mümkündür. Baş əyə və deyək ki, xeyli xub, mən pul verirəm ki, uşağın məhrum qalmıyor. Bu, bir az həssas məsələdir. Vəli, əgər mütəhəd olaraq dədənələr, tamam müəllimlər, tamam mədrəsələrin otoritələri və müdürlər qəbul edir ki,
şəhriyə vermək baisi olur ki, çoxlu insanlar, çoxlu uşaqlar təhsildən məhrum qalalar və bu ziddi insanı bir iqdamda təhsili pul eləmək və deyilə ki, insanların və bu uşaqların həqqidir təhsildən bərxudur olalar. O da ki, onlar da əgər dədənlərlə müttəhid olalar və bu siyasəti qəbul edirlər, köməklik edirlər ki, dədənlərlə ki, onlar ki, pulları yoxdur, satılmə edirlər uşaqların mədəsələrə ya çətindir bilələrlə pulları təmin eləmək. Onlara icazə verilər, köməklik edirlər ki, onların uşaqları bütün pərdaxtı həzinə sərtinamə edirlər mədəsələrdə. Ondan sonra dədənlər olar ki, məxsusən olar ki, fəqir xanavadələrdir, dörəhəm yıqışalar və müşəxəsən müəllimlərlə irtibat tutarlar və ədalətxan müəllimlərlə, o müəllimlər ki, dilsüz müəllimlərdirlər, müəllimlər ki, amuzışı tamam uşaqların haqqı bilirlər və istəyirlər ki, cəmədə hamı amuzışdan bərxudurlar və onlarla irtibat tutsunlar və rahat yollarını tapsınlar, hansı yolla elə bilərlər ki, əmələn məccana amuzışı pərvərişi, amuzışı Cümhuriyyət İslamiyyə təhmil edirlər. Cümhuriyyət İslamının pulu vardı, dövlətin pulu vardı, elə bilər təmin edir amuzışı məccana tamam uşaqlara və gərək dövləti gərək fişərə qoyular ta amuzışı pulunu aradan götürə xanavadaları məcbur eləməyə ki, həttmən gərək uşaqların mədəsini yazılmaq üçün pul verirlər. Bu bir iqdamdır ki, ittihad yolu ilə, müttəfiq olmaq yolu ilə və özlərinə təşkilat qurmaq yolu ilə və şura düzətmək yolu ilə tamam məhəllələrdə xalq yığışını döyülübərlə desinə bizim biləxərə zindəqanlığımız bu camədə dərdimiz nədir və nəcə dərman edib rəqudətlərimizi bu həm məşvərət eləsinlər və müşəxəs iqdamata əl vursunlar. Bəli. Xub, təhsil gərək rayqanla söz deyirsiniz. Xub, bunun illətin nə minədə bunu tozir verirsiniz və icazə verir burada sualı da izafə edeyim ki, təhsildən sonra ayrı xədəmat camiədə gərək rayqanlar nə minələrdilər? Və qoy, axırda bunu da soruşum ki, bunun büdcəsi haradan gələr əyəm hər şey rayqan olsa? Təhsilin rayqan olmağı mənfəəti camiəyə budur ki, icazə verər, mümkün elər tamam uşaqlar, tamam uşaqları ki, mədəsə istinində yetişiblər, gedirə təhsil eləyərlər, amuzuşdan bərxud olurlar və basavad olurlar. Təhsili pul eləmək bahis olar ki, biləxərə bir iddə uşaqlar mədəsəyə gedə bilməyələr və o camədə ki, bir iddə besavad qalırlar, camədə əlvaqə əqabında bir camə qalır. O camədə ki, hamı təhsil kərdədə, hamının savadı vardı, hamı amuzuşdan bərxudan orada istifadə ediblər. O camə mürəffəh bir camədə, o camədə rəvabiti insanı yaxçı göstərişdə var. O camiyə insanı bir camiyə demək olar. Bünəbərin bir şərait qoyasın ki, camiyədə bir iddə elə bilməyənə təhsil eləyirlər. O yaxçı da elə və düzü budur ki, məccanı eləyəsə təhsil etmək elə bilərlər, hamı təhsildən bərxud olur. Bu niyazdır, bu dəlli budur ki, soruşdur ki, niyə gəlir məccanlara, dəlli budur. Ondan sonra hansı satıda gəlir məccanlara bizim nəzərimizdən amuzuş tamamı sütuqda gərəhmət canı ola, behtaşt kamilən gərəhmət canı ola hamıya və məsələn şəhərdə otobüslanı və metro şəhəri gərək kamilən məccanı ola hamıya. Qobu mən bərnamı Hizb Komünist Qarjəri İrandan ki, bərnamı yek dünyayı behtər və sizin üçün oxuyum ki, amuzuş mordunda nəmə deyir? Deyir ki, amuzuşu ümumi, icbari və rayqan ta sinni şunu zəsələcək. Tamamı uşaqlara ki, ta 16 yaşına kimi icbari və rayqan təhsildən gəlir kamilən bərxordar olurlar. Amuzuşu ali danışqahı səhətində gəlir rayqan olar və tamamı insanların tamamı mütəqaziləri dəstirəsində olar. Kömək həzinə gəlir verilə danışçılara və besavadlıq kamilən gəlir işəkənmək olar olacaq mədən. İtilat fənni filan amuzuş pərvərişi hamının haqqıdır və onları əl-təbbaq hamının haqqıdır gəlir dövlət bunları hamının ixtiyarında qoyar. Əgər vaxtımız olsa, biraz da işarə edəcəyim Məhəmməd Can olar. Bəli, bunun büdcəsi haradan gələcəkdir, ona da lütfən işarə edin. Büdcəsi camədə olar ki, işlilər servət tolu edirlər, dövlət camanı idarə edir.
xalqdan maliyyət alır. Bu maliyyətləri elə biləsən, bəcəyin ki, cəngə xərcləyəsən, niruhay teröristi xərcləyəsən, Hizbullaha xərcləyəsən, elə biləsən camədə amuzuş pərverişi, amuzuşu xərcləyəsən, xalqın rifahın və zindəqanın təminləmə xərcləyəsən, xalqa ola ki, bekardılar, bimi bikarı verəsən, xalqın zindəqanlığın rifahda saxlayasan. Bu tərəqinə elə biləsən, bu uzatları kamilən təmin eləyəsən. Cumhur-i İslam bilirsən ki, milyardlar, milyard bütçə xərcləyir ki, cəngə, terörizmə və müftəxar millalara bunları qət eləsən, kamilən eləyəsən caməni rifahda və bir uzatları kamilən məccanı hamiyə təmin eləyəsən. Bütçəsi buradan gələ bilər. İstədim bir şey işarə eləsən, Cəlcəlli, dedim, vaxtımıza icazə versə. Dedim ki, o şeylər ki, biz istəyirik məccan ola, tibb və xədəmat-ı behtaşı gərək kamilən məccan ola, davad dərman gərək kamilən məccan ola, otobusdanı şəhri və metroyi şəhri kamilən məccan ola, məskən hamının gərək həqq ola, bunlar gərək dövlət təmin eləyə. O dövlət ki, bunlar təmin elə bilmiş şəhərvəndilərinə gərək qırağa gedə və elə bir dövlət ki, iş üstə gərək ki, bunlar kamilən təmin eləyə bilə. Cəlcəlli, ayrı keşvərlərdə təhsil nəcürdür? Məsələn, keşvərləri Avropada, Amerikada, o keşvərlər ki, Cümhur-i İslamı deyir, bunlar şeytandılar, ya əslən vəhşidirlər, ya əslən hüquqi insanı rayət eləmirlər, ya hüquqi uşağı rayət eləmirlər. O keşvərlərdə təhsil nəcürdür? Rayqandır, rayqan deyir. Uşaqların vəziyyəti nəcürdür orada? Cümhur-i İslamı təbliğatı kamilən gülməli təbliğatdır. Tamamı insani fərhənglər bu Avropa kişifələrdən qüstəri şəbdi dünyanın hər yerinə. Çox zamandır ki, neçə yüz ildir belədir. Məsələn, behtaşt, amuzuş, elm, sənət, texnoloji, bunlar hamısı Avropa kişifələrdən qüstəri şəbdi. Rəvabıtı insani, ona buna şüməklə qələmək Avropa kişifələrdə çox-çox vəsitərdir ta o kişifələrdə ki, İslam hükumət edir ya İslamı diktatorlar hükumət edirlər. Binabərin Cümhur İslamın o təbliğatı ki, bunlardan həm insaniyyət azdır filandı, əslən, bunlar məsxərə bir sözlərdir, rəvabıtı insanı bu kişifələrdə çox-çoxdur. Ayar ay qandı bunlar, Cəlcəlli. Bu xədəmat, xədəmat rayqandı. Xədəmat, məsələn, mən İngilistanda behtaş hamıya rayqandı. Hər kəs məriz olsun, sabah zəhvursun döhtürə, desin, mərizəm döhtürə, məccanıdır. Nətənə o, bəlkə iş başına zəhvura deyək ki, mən bugün mərizəm, iş başına gələ bilməyəcəm. Ta üç günə kimin əslən soruşmazlar ki, niyə mərizdir, nəyə görə mərizdir, pulum verirlər. Amuzuş pərvərəş burada kamilən məccanıdır. Tamam uşaqlar mədəsələrdə məccanı amuzuşdan bərxurdadırlar. Və danışçılara kömək əzini təhsili verilirdi. Mütabi müddətdir, bunları pul eləyiblər ki, kəsib də kömək əzini təhsili danışçılara ki, indi van verirlər ki, danışçı təhsilin qutulundan sonra gəlir, pəs verir. Mütabi imkanı təhsil burada heç uşaq azad dəli, məmnud dəli, yəni imkanı təhsil hamıya vardır. Və təhsil rayqan uşaqların hamısına Avropa kişifələrdə, əksər Avropa kişifələrdə vardır. Cəlcəlli, bir dəqiqə vaxtımız qalır. Bir dəqiqənin içində həyamız valideynə, dədənəniyə, müəllimlərə və danışamızlara nə minədir? Mənim həyam tamamı müəllimlərə və dədənələrə və danışamızlara budur ki, yığışsınlar, həttəmən məşvərət eləsinlər bir-birləri ilə rabitələrini yaxşılasınlar və bunu aralarında danışsınlar ki, təhsil hamının bidün üçün üçərə həqqidir, ham tamam uşaqlar bidün üçün üçərə gərək təhsildən, məccana təhsildən bərxurlar ola bilərlər. Əgər dövlət qəvanın qoyur ki, pul eləmənin bir dənə məhrum eləyə təhsildən, biz bunu gərək qəbul eləmirik və bunun aradan aparmağına gərək iqdam edək. Bu həm müttəhid olsunlar, şura təşkil versinlər, rəvabitlərin qüstarış versinlər, müəllimlər, xanavadələr, uşaqlar ta elə bilərlər ki, bu haqqı ki, təhsil tamam uşaqların haqqıdır, bu camədə, o Cümhur-i İslamiyyə təhmil eləsinlər. Və hətta desinlər ki, elə bilməsən təhsili tamam insanlara təmin eləyəsən, xub, qudratı verginə o adamlara ki, elə bilərlər bu işləri görərlər.
Çox məmnun Cəlcəlilimi bizim bərnaməmizdə, Şirkətlə Müslüm bərnaməyə həmbəsli insanidə və çox istifadə elədik söhbətlərsindən. Xoşçakalın, xoşçakalasınız. Çox məmnun. Əziz tamaşaçılar, həmacan ki, qol vermişdim bir dənə şumar telefonu üçün. Hazırlamışam, eylam eləyəcəyəm. Bu şumar telefonundan təmas tutun bizlə və bizlə irtibatda olun. Nəzərlərinizi, pişinatlarınızı, sözlərinizi, ürək sözünüzü bizə deyin. Şumarəmiz 00-44-78-28-0-2-5-6-3-8-dir. Bir də təzədən deyirəm, 00-44-78-28-0-25-630-38-dir. Əziz tamaşaçılar, bərnaməyə həmməsi insani saat 6 verib. İran zamanı kanalizasiyadan tamaşa eləyə bilərsiniz. Mən İrəz Rızayı, Arəşin Asrıta Fərmanda gələn günlər üçün şadlıq arzulayırıq, saadət arzulayırıq.